İslam Əməkdaşlığı Təşkilatına üzv olan ölkələrin nümayəndələri işğaldan azad olunmuş ərazilərə səfəri çərçivəsində Şuşa şəhəri və Daşaltı kəndini ziyarət ediblər. Təşkilatın baş katibi Hüseyin İbrahim Taha, üzv ölkələrin turizm nazirləri, nazir müavinləri, Ərəb Turizm Təşkilatının prezidenti və səfirlərindən ibarət olan nümayəndə heyəti Şuşa şəhərində işğal müddətində erməni vandalizminin qurbanı olmuş, aşağı Gövhər Ağa və yuxarı Gövhər Ağa məscidlərində aparılan bərpa və təmir işləri ilə tanış olublar. Həmçinin qonaqlar Daşaltı kəndinin turizm imkanları, burada turizm və rekreasiya zonasının yaradılması üçün mövcud potensial haqqında məlumatlandırılıblar. Üzv ölkələrin turizm nazirləri, nazir müavinləri, səfirlər və turizm üzrə səlahiyyətli şəxslər Füzuli Beynəlxalq Hava Limanında da olublar.